Tamam. Mən İlqar Şəhərdiyəm. 14 yaşım var. Kiçik akademiyada oxuyuram. Gələcəkdəki təhsilimi isə Böyük Akademiyada kiber təhlükəsizliyi üzrə oxumağı düşünürəm. Sepayt Akademiyada bəyəndiyim iki nüans oldu. Birincisi bizim dərs proqramımız, digəri isə müəllimlərin bizə dərsi işləyiş şəkli. Müəllimlər bizə yaxşı rəftar edirlər və lazım olduqda bizə dəstək olurlar. Gələcəkdəki peşəmə kiber təhlükəsizliyi üzrə Cisco şirkətində davam etdirməyi düşünürəm. Elvin Seymonov və mənim Wayset adlı bir kompaniyamız var. Bu kompaniyada bizim bir Discord botumuz, Discord bot üçün saytımız və saytda sticker satışı ilə məşğulu. Stickerların çapı ilə mən məşğulam və saytımızdakı problemləri düzəltməkdə Elvinə mən yardım edirəm. Sipayt Akademiyaya gələn yeni tələbələrə tövsiyəm odur ki, qarşılarına çıxacaq problemlərə görə həvəsən düşməsinlər və qarşılarına qoyduqları nailiyyətə fikirləşərək o problemlərin üstünə gəlsinlər.